Hamı Bir qadındı. dəqiqə. Hamı qadındı. Feministlərin dünyasına gəlmişdi. Deyirəm də bizim dünyaya oxşamır buralar. Deməli Yaşa. tema nədir? 4 nəfəri artıq. İş bölgüsü eləməliyik. Qaçmayın. Burada durun. Kimdir bu? Gəl bura. Kəsəcəm səni. Uyda, nə buydadır o? Bura gəl. Batarya deyim. Adam. Bunu döyəndə qaçır. Amma Mak qaçmır. Mak üzə durur. Öldürdüm, öldürdüm. Ha, öldürdüm. Bitti sen. Sen öl. Arkası sənə baba oturdu. Gel tullan Murat, yok olmamış. Bu arada hündür yerlere kalkmak için o tullanan zattan düzeltmek olar ya. Evet, tullanan zat budur bak. Ola, ot püskürən şey var. Ne? Hıyar var burada, ot püskürür. Gözde bazıya getiririm, bazıya getiririm. Ne, canlı bir şeydi. Ha. Apar onu bazaya getirirəm nədir məzələn səndə? Ölürüm bir canım qalxışıb dalımca gelin öldürün onu. Bu nə də? Nə öldürüyüz arabası? Ləzzət eləmə də qaçır ha. Nəyə də oxşuyur uğraş. Şuala bunun taktikası belədir, bu gəlir. Bunu belə tullanırsan. Ha, 1000 metr. Aa, bu yekəsidir şuala, kömək eləyin. Oho! Çırpılırsan. Qara dəniz kimi konkret yani. Bu yekəsi də atasıdır nədə onu öldürdük. Hiss elədim məsə. Haa! Bu gəlsin də hələ. Yaxşı gözlə hələ onu gözlə. Söv gəldi başlıram. Rayondan nəsə göndərirləri. Özdə tələbə vaxtı olanda elə hiss olunur. Tökülüşüm bəylər bugün dolma yeriz ha. Baxın düzəldi. Yox, hələ mən yoxdurdum, mən yoxdurdum. Saçqasına bax ə onun, ay Allah. Siro, paket kafe bozduqdu. Şo, space elevator tikirəm, gözlüyün görüm, he he, qəşək. Qəşək. Bayaqdan özümü cırıram ki, bunu tikim də yəni. Bəli, gördüm. Uff. Maraqlıdır. Buna bax. Bu nə də? Buna bax. Bu nədir? Buna bax hala. Çeyə gedir. Gəl hala bura. Düz orbitə qədər gedir. Bir də baxın uşaqlar kim qaçırmışdısa səhnəni. Mən o... Baxın, baxın, göyə bax. Gəlirəm, gəlirəm. Göydən o liftə nəsə girməyinə də baxmaq istəyirəm. O göydən belə... Hə, mən də gözlə. Hə, uzaqdan baxın, uzaqdan baxın. Mümkün qədər uzaqdan baxın. Mən baxıram, mümkün qədər uzaqdan. Zıbın tərəfə baxın. Həndi yuxarı baxın. Qəbul edir lifti. Tikə tikə gəlir, ona bax. Hoppa. Nə qəribə oyunda bu, ləzzət edirim bunu. Uzaqdan görürəm, kuryerim gəlir. Bolt kuryeri gəlir. Gətir, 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 öpürəm sən, gətir. Gəl görüm, ölürsən, bura gəl. Gözü yem aşağıda uşaqları da vururum. Uşaqlar bura gəlin, zor şey var. Yox. Rəşad bura gəl. Yoxuyum deyək. Rəşad bana qaçır. Rəşad. Rəşad. Eplim, qəşən sual, sən ora necə getdin? Yəni, burada bura yəni çıxamıram ki, sən... Bab tana başın qatın bunu. Abi burada ikisi var, burada ikisi var. Haydi, nağardız. Oho, çoxlar, uşaqlar, çoxlar, çoxlar. Uşaqlar, nağardız. Biri var. Gedin, getdik, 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 geri qayıdırıq, geri qayıdırıq. Abi bozuq, boyu qalıb. Çox dikici. Aha, məni öldürdülər. Noxan, mən tərəfə aparmayın, mən tərəfdən apar onu, o izə. Gəl, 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 gəl. Hop. Pisa, birini götürdüm, ikincisi qalıb. Bu ikincisi yox imiş, ikincisi başqa şeymiş. Aa, bu nədir? Qara əvəzli. Hayda. Arılar vurur məni. Nə baba dəydi? Aa! Buna bax! Nə baba dəydi? O xiyar təsəsən o başdan yanında gəlirdi mənim. Ha ha ha!
Bu nə bax ha? Çox zor temadır. Gözlə göstərəcəm indi sizə. İdarəsi çox. Çəkdim. Şey gedib, oh. Sən niyə fırlarsan elə? O nə dala? Burası canı var ya, oh. Hop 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 hop. Söyə uşaqlar, traktor oldu mənim, o balacanı verdim sizə. Aa, mağı vururam traktorundan, gözü görüm. Aa, mağı öldürdüm. Yekə mağı öldürdüm traktorunu. Ay yox, ölmədi. Ay, yenə yıxıldı. Nə çıxdı içindən? Sağ olun uşaqlar, sizi tanımaq çox xoş idi. Mən gedirəm öz həyatımı tapmağa, öz hədəfimi tapmağa, həyatda yeni həyat qurmağa gedirəm. Nəsə olsa gələcəm. Afrikalılar üçün vəziyyət zor idi. Heyvanları şəlalədən kənara atmaq istədim, az qala özüm traktorla bir yerdə gedəm. Ha, bax, gör nə zordur. Qorxma, qabağa get biraz, gör nə zordur. Get biraz da, qorxma, gör nə zordur ora. Sən git, al, arxanı yarım. Gəl, gəl. Nə zordur, ala buralar. Getdi. Yox, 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 yox. Çıxın aşağı. Nurxan, mən burdan nətə çıxım indi, Nurxan? Qayda çıxsa, mən düşürəcəm, onu bilirəm. Oyda, necə də bilirsən, ağa. Mən traktorsuz qaldım, başa düşürsən. Get, davay, ma traktor tikindi. Pis qaldı qaydalarına. Məndəki qılınca bax. Di get. Di get. Di get. Yaşa, sən traktorun var idi, ha. Ola, mən cəhmişdimi onu, yəni, niyə elə edirsiniz? Bir-birimizə nəyə alacağını verirsiniz? Buna bax! Buna bax! Dur. Traktor su mu döyüşləri də? Yox, yox! Ha? Bir dənə aşağı ramp çək də sən canı. Çıxarda bilsən bənə uşağını. Qəşək. Qəşək, qəşək, əlasan. Onu çıxart qıraqda saxla mənim əziz traktorumda.